Deməli, bu maşın bizə yaxınlaşır. Bu ML163 model. Bunun rolu səhərlər ilişir. Tutur, buraxır. Yəni bundan ötəri nasos dəyişirlər. Bunu eləyirlər, bunu eləyirlər. Amma əslində bu nasosluq deyil. Bunun problemi kolonkanın içindədir. Amma bu maşında problem, bunun nasosunda da problem var. Şlanqında da problem var, korpusunda da. İndi biz bunu sizə bir-bir hamısını göstərəcəyik. Nasosun təzyiqini, rulavoyun içində olan problemləri biz aradan qaldıracaq. Buna futulka vurulmalıdır normalda. Görürsən, bu səsi müştəriyə çeşitmir. Mən bayaq bunu maşını 30 durdum ki, otu bir dənə səsə qulaq az. Mən işitmirəm bu səsi, mənim qan eləyir bu səs. Amma bu şlanqı bunun bazarda düzələnən şlanqlandır. Bazarda düzələnən şlanqlar bu belə səs eləyir. Qoymaq olmaz yəni bazar şlanqlarını, təzyiq şlanqına olmaz. Abratqaya qoymaq olur, amma təzyiqə olmur bu şlanqları. Deməli, biz bu aparatı qoşduq maşına. İndi bunun hidrositerin, nasosun, təzyiqinin nə vəziyyətdə olduğunu biz burada görə biləsiyik. İndi sən, Məhəmməd, xodda maşını. İndi bax, burada rulavo kolonkada, yəni kolonkanın öz təzyiqi əladır. Yəni bu tam ortadadır. Təzyiq ortada yaxşı olmayan da bu bura qalxmır. İndi bu da nasosun təzyiqidir. İndi biz nasosu burada nə vəziyyətdə olduğunu, gücünü baxa biləcəyik. Bax, görsən 60-70-ə qalxır. Yəni bu normalda heç olmasa 100-ə qalxmalıdır. Birinci bu düzəlməlidir, sonra rulavo kolonka. Bax, sıxıldı. Bir dənə yoxlayaq. Bax. Bax, polnu sıxmışam mı? Burada nə var? 80 var. Bu nasosun təzyiqidir. Sonra deyilər ki, roluma ağırdır. Yəni bu nasos heç olmasa 120-yə qalxsın, ondan sonra rolu yumşaldı. Deməli, bu buğun içindəki bu yeyintiləri, biz indi bu rayber vasitəsilə biz bunu aradan qaldırırız. Bu futulkanı vurmaq lazımdır. Bu futulka bunun içində vurulacaq. Yəni, bunun içində bu izlər olmamalıdır. Bu izlərin də olmalı olanda rulda problem olur. İndi biz bu futulkanı bunun içində vururuz. Deməli, bu kolonka yığıldı, hazırdır. Bu stent vasitəsilə bunu stentə bağlayıb, maşının üstü də bağlamamışdan qabaq. Bunu bu qıraqda biz yoxlaya bilirik stentinə. Burada da təzyiqi görəsən, nə qədər buna təzyiq verilir. Burada da bu təzyiq göstərir. Yəni 110 bar buna təzyiq verilir. Bunda nəsə buraxası fikri varsa, bu elə stentin üstündə buraxır bu. Yəni bunun barını istədiyimiz qədər qaldıra bilirik, nə qədər istəsən yuxarı. Bu da yaxşıdır, şükür Allaha. Buraxan yeri yoxdur, kolonkamız da rahat işləyir. Deməli, bu nəticədə bizim bu kolonkamız hazırdır. Bu stentə, futulka yonuldu buna, futulka salındı, stentə qoşuldu.
təzik verildi buna, hər şey hazırdır, bıraxmır, hər şey qəşəng, gözəl. Deməli, bu proses bir gün çəkir, səhər qoysam maşını axşama hazır olur. Bunlardan məsələn bizdə hazır kolonkalarımız da olur. Bəzən müştərilər istəmir hazır kolonkaları, deyir ki, mənim öz kolonkamı yığ. Elə bilir ki, onsuz da onun kolonkanı da biz yığırıq, bunu da biz yığırıq. Eyni detallar lazım olur, eyni detallar işlənilir. Özü yığılanda belə gün vaxt aparır, bir günə olur, ola bilər gün yarıma bitsin. Amma yəni bu məsələn Mercedes ML 163-də də var, 164-də də var, Panorama-da da var, bütün modellərdə var, Vita-da, Viana-da. Yəni bu korpus problemi, bunların içində hazır korpuslar, hazır futulkalarımız olur bizim. Yəni bunlar hazır gəlir. Yəni bunun içində bu ciliz olur. Yəni bəzən ustalarımız deyir ki, bu çıxır, qopur, nə bilim qırılır. Yəni bu bura preslə girir. Bu heç yerə tərpənmir. Yəni gördüyümüz işin 6 ay zəmanəti var. 6 ay ərzində bu futulkaya nə olsa, yəni biz təzədən işi yenidən görə bilirik. Bu qədər. Yəni kimdə, hansı ustalarımızda, müştərilərimizdə bu problem varsa, qabaqcadan xəbər eləyə bilərlər. Yəni bunu tokanın stanokda düzəltmək olmuyor bunu. Adelini bu frez bundan ötərdi bu rezak. Kəsib futulka salmağa bunun içinə. Bu qədər. Xeyirli olsun müştərimizə.